Bakı şəhərinin Pirallahı rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən sözü gedən rayon ərazisində iki küçədə aparılan təmir işləri yekunlaşıb. Pirallahı rayonunun Süleyman Bağırov və Gənclik küçələrində aparılan təmir işləri artıq bitib. Süleyman Bağırov küçəsinin uzunluğu 2,9 km, Gənclik küçəsinin uzunluğu isə 1,1 km təşkil edir. Sözü gedən küçələr uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunurdu. Yol örtüyünün vəziyyəti qənaətbəxş deyildi. Çünki torpaq əsaslı və çınqıl örtüyü idi. Bu isə xüsusən payız-qış mövsümündə küçələrdən istifadə edən vətəndaşların rahat hərəkətinə problemlər yaradır. Aparılan təmir tikinti işləri çərçivəsində küçələr boyu zərri olan yerlərdə köhnə örtü sökülüb və yararsız qrund qazılara çıxarılıb, əvəzinə yararlı material tökülərək kipləşdirilib və yol əsası hazırlanıb, daha sonra isə yeni asfalt beton örtüyü döşənib. Qeyd olunan ərazilərdə təmir işlərinin həcmi ayrılmış vəsait hesabına Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında inşaat norma və qaydalarının tələblərinə əsasən aparılaraq yekunlaşdırılıb. Xatırladaq ki, agentlik tərəfindən 2019-cu il ərzində Bakı şəhərinin Pirallahı rayonunun Gürgən qəsəbəsinin uzunluğu 2 km olan daxili yolunda da təmir işləri aparılıb.